Diabeti olan insanların böyrəyi və ürəyi zədəli olur. Bunu Azərbaycan Tibb Universitetinin Tədris Terapevti Klinikasının reanimasiya şöbəsinin müdiri Emil Qasımov deyib. O bildirib ki, artıq çəkili və diabeti olan insanlarda koronavirus xəstəliyi tənəffüs çatışmazlığına gətirib çıxarır və ölümə səbəb olur. Diabeti olan insanların böyrəyi və ürəyi zədəli olur. Amma daha çox ağciyər çatışmazlığından əziyyət çəkən xəstələrimizi itirdik.